balın qiyməti ilə bağlı sujetimiz var. Deyilənə görə balın qiyməti qalxıb. Satıcılar, alıcılar danışdırmışıq bununla bağlı. Bal alanlar və bal satanlar. Diqqət ekrana. Qiymətlər niyə qalxıb? Bunu araşdırmışıq. Azərbaycanda balın qiyməti son 2 ildə 5-10 manata dək artıb. 20-25 manat arası bal satılırdısa, son illərdə, deyək ki, 2024-cü ildə artıq 25-30 manat arasındadır balın satış qiyməti. Bu da nə ilə əlaqədardır? Əsasən, balda, bal istehsalında istifadə olunan aliyyət, ləvazimat, dava, dərman, bütün hamısı demək olar ki, xaricdən gəlir. Balın satış səviyyəsini öyrənmək üçün 8-ci kilometr bazarına üz tutduq. Klientlərimiz azdır. Tələbat var, pul yoxdur. Yəni, alan olmur. Yəni, bunu mən 30 manat deyirəm, insan var ki, pul olmur. Məcburam onu verəm 18-ə, 20-yə. Arı çoxdur. Yəni, mən özümüz arı saxlayıram, telefonda paylaşıma qoyuram. Zəiflikdən, qabaq yaxşı gedirdik. Satış olur. İndi can maddı ilə bir alış zəifliyib. Zorla ilə çörək bulu, yemək bulu, sıfır yer bulu. Gördüm, çox sərfəli qiymətə verir qardaş. Sağ olsun. Yoxluyum, görüm, həqiqətən, həqiqi bal olsa, yenə gəlib alışam. Bəs ümumi bazarda balların qiyməti siqan edir? Yox. Etmir. 35 manat, hatta 40 manata bəzən deyirlər. Son 3 ildə ölkədə 150 min arı ailəsi artıb. Lakin bu artıma baxmayaraq, çatışmazlıqlar həvədə var. Ölkəmizdən bal ixracı çox aşağı səviyyədədir. Heç istehsal olunan balın 5-6 faizi belə ixracata getmir. Ona görə getmir ki, biz onların bazarlarını tapa bilmirik. İqtisadçı deyir ki, son illər aran zonasından olan arıçılar yüksək məhsuldarlıq əldə edə bilməyiblər. Lakin bunun əvəzində işğaldan azad olunmuş ərazilərdə bal istehsalı genişlənib. Laçın Kəlbəcərdə 3000-3500 arı ailəsi yetişdirib saxlamaq mümkündür. Təkcə 2 rayonda hazırda olan arı ailəsinin 60%-i işğaldan azad olunmuş ərazilərdə yerləşdirilə bilər, bəslənə bilər. Buradan belə nəticə çıxarmaq olar ki, biz özümüzü balla təmin edəcəyik və eyni zamanda bal ixrac edən ölkəyə çevriləcəyik. İxrac məsələsinin üzərində artıq xüsusi bir proqram başlamışıq ki, necə etmək olar ki, bu istiqamətdə uğurla iş alınsın. Mütəxəssislər qeyd edirlər ki, bal təsərrüfatının inkişaf etdirilməsi üçün təbliğat marketinq işlərinin aparılmasına və xarici ölkələrə genişləndirilməsinə ehtiyac var. Əslində, ən primitiv səbəb kimi dərhal ilk ağla gələn olur ki, hər şeyin qiyməti qalxıb son illərdə. Ona görə nəyinsə qiymətin qalxmaması mümkün deyil. Çünki bunu satan, gətirən, dövrəyə buraxan adamlar da o bahalaşmış mühitdə yaşayırlar. Hər şeyin qiyməti qalxırsa, yol xərcləri qalxırsa, özlərinin aldığı məhsullar qalxırsa, onlar da öz məhsullarını bahalaşdırıb satırlar. Variant yoxdur. Amma istənilən halda bir yerə qədər də, yəni. Bir yerə qədər. Çünki yəni, onsuz da bahalaşanda alıcı da tapılmır. Çıxmasın, məcbur qalmasa, kiməsə dərman olmasa o qədər də. Ay, yəni, sağ ol. Zəruri tələbat məhsulu deyil. Bəli. Ona görə belə fantastik qiymətlərin qoyması da anormal sayılır, amma o arıya baxmaq məsələsi də asan məsələ deyil. Belə də desən alınmır, elə də desən alınmır. Hər məhsulun öz alıcısı var. Yenə də çox baha olmaması əlbəttə ki, daha belə başa düşülən olar. Çünki bir var əl çatan olsa hamı almaq istəyər. Bir də var çox bahadır deyə, ancaq dərman kimi istifadə edənlər alır.